Azərbaycana 2 milyon 508 minə yaxın əcnəbi turist gəlib. Həmin şəxslərin arasında Azərbaycanda təhsil alan və işləyən xarici ölkələrin vətəndaşlarının da olmasını nəzərə alınarsa, ölkəyə gələn turistlərin sayı 2 milyon 400 min nəfər təşkil edib. Mədəniyyət və Turizm Nazirliyindən verilən məlumata görə Azərbaycana gələn turistlər əsasən İpək yolu boyunca olan rayonlara üstünlük verirlər. Əcnəbilər Şəki, Zaqatala, Balakən, Quba, Qusar, Qəbələ və s. rayonları daha çox ziyarət edirlər. Bundan başqa, Lənkəran, Lerik kimi cənub şəhərləri də onların maraq dairəsinə daxildir. Azərbaycanda bir həftəlik istirahətin qiymətlərinə gəlincə isə Nazirlikdən bildirilib ki, bir turist üçün bu təxminən 708 dollar təşkil edir. Bundan başqa, Nazirlikdən son vaxtlar ölkədə 3-ulduzlu otellərin sayının artdığı da bildirilib. Xatırladaq ki, Dünya İqtisadi Forumunun 2013-2014-cü il üzrə dünya rəqabətliyi hesabatında Qlobal Turizm Rəqabət Qabiliyyətli İndeksinə görə Azərbaycan 7 pillə irəliyib və 148 dövlət arasında 39-cu yerdə qərarlaşıb. Azərbaycan bu göstərici ilə hətta bir çox Avropa Birliyi ölkələrində geridə qoymağa nail olub.